Hər bir insanlarım, hörmətli müəllimlər, bu video izahımızda MHM sınaq 28 60 bal kitabından 28-ci sınağın 1-dən 20-yə qədər olan suallarının izahını verəcəyəm. Başlayaq. Deməli, 1-ci sual deyizahımıza. 1-ci sualda nə deyilir? 1-ci sualda deyilir ki, tənliyi həll edin. 1/3-ün üstü 2x-1. Bu belə olduğu kimi qalsın, bərabərdir. Bu kök altında 3-ün üçü, üç, üstü 1 9 üstü 2x 2x də 3 üstü 4x olduğuna görə -4x şəklində yaza bilərik. Bu şəkildə, düzdür? İndi bu üç təbiri 3 üstü 1 - 2x bərabərdir 3 üstü 1/2 - 4x kimi yazsaq, əsaslar eyni olduğuna görə qüvvətlər də bərabər olmalıdır. 1 - 2x bərabərdir 1/2 - 4x. Bir tərəfə keçirəndə 2x bərabərdir -1/2x də bərabərdir -4/1, yəni -0.25 almış oluruq. Bir doğru cavab oldu E bəndi. İkinci suala baxaq. Sualı ki, bərabəryanlı üçbucağın təpə bucağı 120, xarici çəkilmiş çevrənin radiusu isə bu təpə bucağı olsun 120, bəyərlə bərabərdir. Dörddür oturacağın çəkilmiş hündürlüyü tapın. Əvvəlcə mən bunun bərabər yanlı olduğuna görə oturacağı tapın. Belə oturacağı olsun hər hansı bir A. Sinuslar teoreminə istifadə etsəm, ə, deməli sinuslar teoremi belədir ki, A bölünsün sinus 120 dərəcə bərabərdir 2R. Er. Düzdür? a bölünsün sinüs 20 dərəcə sinüs ilə 60 dərəcə deməkdir. kök altında 3 bölünsün 2 kimi yazsam bərabər 2 r. Er. r-lər r-imiz necə idi bəs 2 vurax 4 8. Bu da qaldı 4. a da bərabərdir 4 kök altında 3. Burda nə bilirik? Burda bilirik ki, əgər 120 dərəcə bucaq qarşı duran tərəf 4 kök altında 3 isə digər bərabər tərəflər olacaq 4. 4 4 bura da oldu 4 kök altında 3. Düzdür? Hündürlük çəksə, çəkilmiş hündürlük həm də nə olur? median olur, yarı bölür. 2 kök altında 3 çiç köç altında 3. Düzdür? Pifaqordan bu hündürlüyü tapasa olsa, h = köç altında 16 - 12 = 42. Doğru cavab oldu. 2D bəndi. 3-cü sual. N ədədinin müsbət tam ədədi olduğunu bilərək, məsəl N = müsbət 2 olsun. Həmişə cütdür və yaxud n bərabər 3 olsun. Bir dəfə tək, bir dəfə cüt ola, cüt olsun. Həmişə cütdür. Bax, həmişə cüt olan bax D variantı olacaq. Nəyə görə? Çünki yerinə qoyanda 2³ 4² 9 + 3 = 7 16 = cütdür. N-nin üç qiymətini yerinə qoyanda 8² 27² 1 = 28 36 həmişə cüt olur. Doğru cavab oldu D bəndi. 4-cü sual. Tənliklər sistemini həll edin. 3 üstdü 3x + 3, 3 yazaq bunu. -3-ün üstü y = 0. Bir tərəfə keçəndə bərabər 3^y olur, düzümü? Bunlar bir-birini isla aparsa, x + 3 = y oldu. Daha sonra 5-in üstü y - 7 = 5^2 kəs. Burdan y - 7 = 2x almış oluruq. y-ni də buradan tapsaq, y = x + 7. Bərabərləşdirsək, 3x + 3 = 2x + 7. Bir tərəfə keçirsək, x = 4 x3 qimatı 9-a bərabər alınır 15. Nə soruşur bizdən? xy hasilini soruşur. 4 * 15 = 60. 4 doğru cavab oldu A bəndi. 5-ci sual. Sual 5. Deməli indi baxın, diqqətlə baxın. π/2 ilə 3π/2 arasındadır x. Yəni 90-dən 270 dərəcə arasında. Deməli inteqral burada π/2 aha π/2 ilə 3π/2 verilibdi bizə modul e, deməli mötəzə daha dorsun. sinx + pi/2 3pi/2 ikinci üçüncü rübü deməkdir. Burada da hər birindən yəni cosx ikinci üçüncü rübdə mənfi aldığına görə minus yazırıq. minus cosx sərhədləri dx bərabər yazmışıq. sinx-dan mənfi cosx x - minus sinx sərhədləri 3pi/2-dən pi/2-yə. O da bərabər hesablasaq -cos 3pi/2 -cos 270 də 0 alır. Minus -1 - indi -cos 90 yenə e, da yenə 0 alır. - Bir də ki, üzrlüsəyin, mənim inteqralımda müəyyən inteqil, qeyri-müəyyən inteqaldır, üzrüsəyin, hə, heç hesablamğa etəc yoxdur. + C -cos x - sin x + C beş doğru cavab oldu. C bəndidir. 6-cı sual Sual 6. İfadənin qiymətini tapın. Gəlin bunu hər tərəfən kvadratda yüksəldək. 9/a² kvadrat, + 2 * 3/a vuraq a/a² = 16. A-lar getdi. Burdan 9/a² + a² = 16-dan 6 çıxanda 10. 6 doğru cavab oldu, B bəndi. 7-ci sualla baxaq, gəlin. Sual 7. Nədir? Aha. |sin x| ≥ 1/2 Məcəlləmə kvadratı işlədi. Olacaq sinus kvadrat x >= 1/4. Dərəcəsinə çaxsalsaq 1 - cos 2x / 2 olur. 2-n 4 ixtisar getsə >= 1/2 oldu. Düzdür? Aha. İndi burada Kiçikdür, kiçik. Kiçik deməli, ax, ki, də burada cos 2x <= 1/2-dən. Belə. 1/2-dən kiçik cos-unun kiçik bərabərsini həll eləsək, deməli arccos 1/2 1/3-də. Pi/3-də gələ 2πk <= 2x <= 2p - p/3 + 2pkd Burdan hər tərəfi 2-yə bölsək p/6 qalır. Deməli, aha, p/6 isteğelə pk <= 2 <= Deməli 5p/3, 5p/6-ya bölsək 5p/6 isteğelə pk. Doğru cavab oldu. Bax 7d bəndi. 8-ci sual, sual 8. Köklərin sayını tapın. 9^x - 4^x = 2. Burdan 9^x = 2 + 4^x şəklində yaza bilərik. İndi gəlin bunun qrafikini çəkək. Qrafikin çəkdik 9^x funksiyasının. X-in 0 qiymətində yəqin qalır 1. 1. Bax buradan belə. X-ə 1 verəndə y oldu 9. Düzdür? E, X-ə mən -1 verəndə 1/9 təqsim belə bir şey. Bu birinin qrafiki. Digərinin qrafikini də gəlin çəkək. 4, Ə 4x + 2x-ə mən 0 versəm, x-in 0 qiymətində y alır neçə? 3. 3 alsın, tutaq ki, 3 olsun bura. 3 nöqtənin biri gəldi düşdü bura. x-ə 1 verəndə y alır neçə? 6. Burada olsun, tutaq 6. Aha, x-ə indi mən 2 versəm 16, 18 və s. bu şəkildə. Bunların burda nə görürük? Görürük ki, bir nöqtə kəsişdilər. Tənliyin köklərinin sayını tapın. 1 dənə. Doğru cavab oldu 1. 1 nöqtə kəsişdikləri üçün qrafiklər. 9-cu sual. Sual 9. İfadənin mənasının olmadığı məlumdur. Yəni bunu yaza bilərik 1 bölünsün a kvadratı + 5a - 6-nın üstü 5. Mənası o zaman olması üçün bu ifadənin mənfi və ya hətta sıfır olsun. a-nı tapılacaq qiymətlər. a kvadratı + 5a - 6 <= 0 olsun. Onu da bu a-nı tapılacaq qiymətlərin cəmini soruşur. a1 + a2 soruşur da, düzdür? Burda nə yaza bilərik? A + A2 = -5. Doğru cavab olur. 9B bəndi. 10-cu sual. A4B ədədləri verilmiş ardıcıl həndəsi silsilə. Həndəsi silsilə 4-ün kvadratı 16 = A * B yazırıq. Ədədi silsiləmə lä gətirsə 6 = B - A. B - A bu şəkildə yazdık. A³ - B³ Buradan b - a = -a yazabilirəm. Bir tərəfə yazdım. Hər tərəfi kvadratda isətsək b² + a² - 2ab = 36. Buradan b² + a² = 36 / 2ab 32 eləyir. O da bərabərdir 68. İndi bizdən a³ - b³-ün soruşulur. Düzdür? a-nın kubu - b-nin kubu bərabərdir b - a Səhv əməlsəfəsim, ha? Əslində bu düzdür. B - 6, a - b - 6. a - b. Ha, indi düz oldu. a - b a² + b²-də gəlir, ab = a - b - 6 vuraq. kvadratların cəmi 68 + ab. ab-miz 16. O da bərabər -6 vurulsun 84 da bərabərdir mənfi -2 - 4504. -504, 504. onda doğru cavab oldu a bəndidir tamamilə doğrudur. 11-ci sual körbucaq olarsa. Körbucaq olarsa, körbucaq belə deyək də 90 dərəcədən böyükdür, 180 dərəcədən kiçikdir. Hər tərəfin üzərinə 40 gələk, 130 kiçikdir 5-ə kiçikdir 220. Hər tərəfi 5-ə bölək. 130-su 5-ə böləndə 2 dəfə 26 kiçikdir a kiçikdir 40 4-dən. Bu belə. Deyək ki, anın mv fənksiyası tam qiymətlərinin cəmi 27 və 43-ü bərabər 60 70 dərəcə edir. 11 doğru cavabı oldu A bəndi. 12-ci suala baxaq. Sual 12. Limiti hesablayın. Deməli, bu e, kublar düsturuna görə limit x yaxınlaşdıqda -2-yə. Bunu sadələşdirsəm x + 2 bölünsün x kvadratı + 4 - 2x bölünsün sinus x + 2. Bax bunlar birinci görkəmin limitə görə 1 verdi. İndi qaldı bax bu ifadə bu ifadədə də -2 qiymətini yerinə qoyaq, hesablayaq. 4 * 4 + 4. 4 dəfə üçün 12. Deməli 12 doğru cavab oldu. B bəndidir. 13-cü sualla baxaq. Sual 13. Funksiyanın törəməsini tapın. Sualın törəməsi. Deməli ln cosin x kvadratı x-dir, düzdür? cosin kvadrat x = ln törəməsi 1 bölünsün cosinus kvadrat xdir. Cosinus kvadrat x vurulsun bir də mürəkkəb funksiya kimi cosinus kvadrat x-in törəməsi. Cosinus kvadratın x-in törəməsi 2 cosinus xdir. Bir də cosinus x-in özünün törəməsi e, -sinus x. Qabağı bir mənfi keçir. -sinus x. Cosinuslar bir-birini ixtisar apardı. Mənfi -sinus belə cosinus -2 tangens x qalmış oldu. 13 doğru cavab oldu B bəndi. 14-cü sual. Kəmiyyətləri qarşılıqlı tərs mütənasibdir. X=3 olduqda y=8 olur. X=11 olarsa y=neçələr? Deməli x+1 və 2, tərs intonasib, tərs, tərs intonasib dilərsə, y bizim tərs mütənasib tərs mütənasiblərsə y=k bölünsün x-in də tərs mütənasibliyin düsturudur. Yəni mən burada belə yazıram: 2y-7=k bölünsün x+1. Buradan mən k-n tapa bilərəm, düzdür? Və deyək x-ə 3 verəndə y=8 olur. Qiymətləri yerinə qoyuram. 8 * 8 dəfəcə 16-dan 16 16-dan 7 çıxanda 9 bərabərdir. K bölünsün x-i 3+1 idi da, düzdürmü? X = Düzdü 4. K də bərabər 36. Deməli bizim funksiyamız ümumi tərsin müntəzimliliyimiz 36 bölünsün x şəklindədir. İndi deyək ki x 11 olarsa. Bunu düz yazdımma, bir də baxaq. Çünki bölünmədi. X = 8. 16-dan 16 16-dan 7 çıxanda 9. Tamamilə doğrudur. X + 1 = 4. 9 * 4 = 36. Aha, K36-da K-nı tapdığına görə mən burada yazıram. İndi deyir ki, bunu istə. X hep 11 verəndə burada x-in yerinə 11 qoyanda 11 + 1 edir 12. 36-nı 12-yə böləndə 3. Yəni 2q = 10, y də = 5. Doğru cavab oldu 14C bəndi. 15-ci suala gəlin baxaq. Nə deyir? 15-də. Sahəsi 32 kvadrat santimetr olan üçbucağın tərəflərindən biri müstəvi üzərindədir. Tutaq ki, bu bizim üçbucağımız olsun. Baxın, müstəvi üzərindədir bu tərəfdir. Sahəsi 32-dir. Və deyici üçbucağın müstəvizən də proyeksiyası 16/2-dir. Proyeksiyası bax budur. Bu bunun müstəvi perpendikulları və bu da bunun proyeksiyası. Bu bunun üçbucağın hündürlüyüdür. Bu üçcah hündürlüyünün proyeksiyası 16/2-dir. Və deyici ə e, biçidə gəlmədir bizdən. Olduğuna görə müstəvil əmələ gətirdiy bucaq. Bax bu bucağı soruşur bizə, alfa bucağını soruşur sahəsi 32d isə bir müstəvi üzərindədir. Hündürlük çəkmişik. Amma bizə nə olduğunu bilmirik. Bu da olsun A tərəf məsəl üçün. A vurulsun h bölünsün 2 bərabərdir 32. A vurulsun h bərabərdir 64. A ilə h-ın hasil 64-ə bərabərdir. Bu məsələdə mən gözüm suiçmədi. Necə suiçmədi? Proyeksiyası verilibdi. Sonradak bura kvadrat santimetr qoyubdu. Yəqin ki 16 kök altındakı 2. Baxın, buna əlavə e ehtiyac yoxdur. Bu yəqin saf difer var. Bax belə saf olanda insan fikirləşib qalır. S üçbucağın sahəsi 32-dirsə, proyeksiyasının sahəsi 16 kök altındakıdirsə, d2 onlar arasında qalan bucaq. S biz bilirik ki, proyeksiya h üçbucaq bərabər proyeksiyası vurulsun cos fi. Buradan cosinus phi = S üçbucaq bölünsün S üçbucağın proyeksiyasının sahəsi üçbucaq 10 32-dir. Bölürəm 16 kvadratda 2, o da bərabərdir. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Hə. S üçbucaq bura cosinus phi. Baqdan bu məsələni fikirləşirəm. İnanıram ki, mən bunu nə qədər yazmışam, pozmuşam, yazmışam, pozmuşam. Bəlkə ya buna 15 dəqiqədən çox vaxtım gedib ki, bu niyə belədir? Sonradan bir də dedim, görürsən, nəzərimdə nəsə qaçıb. Bir də baxıram ki, kvadrat var burada. Burada kvadrat var cos fi bərabərdir 16 kök altındakini bölürəm 32-yə. Burada qaldı ki bərabər kök altdakı bölə 2. fi də bərabərdir 45 dərəcədir. Doğru cavab oldu A variantı. Birə səhvlər həqiqətən insanın çox əsəbləşdirir, motivasiyadan salır. Doğru cavab oldu 15 A bəndi. 16-cı sual. Funksiya xəttli funksiyadır. X-in bir qiymətində, bir qiymətində y alıbdı 3. Düzdür? x-in 5 qiymətində y 11 alıbsa, deməli biz k-n tapa bilərik. 11 - 3 bölünsün 5 - 1. O da bərabər 8/4 böləndə 2. y bərabərdir kx, yəni 2x + b funksiyasıdır. b-ni tapaq. x-in 1 qiymətində y 3 bərabər 2 + b. b də bərabərdir 1. Yəni y = 2x + 1 funksiyası imiş bu. Bunun tərsini soruşur. 2y = x - 1 y = x - 1/2 bu funksiyanın tərsini tapdı və 23 qiymətini soruşur 23-dən 1 çıxanda 22 22-nin yarısı ə, bərabər 11 doğru cavab oldu 16 C bəndində Davam edək. 17-ci sual. Tənliyini həll edin. cos(x) sin(x) = 2/1. Burdan mən buradan sin(x) tapsam, sin(x) = cos(x) / 1 nə zaman alır? E, 60 dərəcədə pi/3 pi də 3.14 deməkdir. 3-ə böləndə 1.14-ə qədərsə 1-dən böyük, böyükdür və həlli yoxdur. Sinus 1-dən böyük ola bilməz. 17 doğru cavab oldu. D bəndi. 18. Köklərindən biri 2+3i olarsa, yəni x1 = 2+3i-dirsə x2 = olacaqdı 2 - 3i. Deməli AB hasilini tapın. Onda əks şərlə götürülmüş köklərin cəmi mənfi a = x1 + x2 toplayanda 4, a = -4. B də bərabər bunların hasil 4 - 9i kvadratı 4 + 9 = 13. Bəs bizdən nə soruşur indi? Bunların hasilini soruşur. a * b = 12 - 4 də vuranda -52. Doğru cavab oldu 18 C bəndi. 19-cu suala baxaq. Funksiyası cüt funksiya. Cüt funksiya olması üçün təkllər, yəni modul m - 3 0-a bərabər olmalıydı. Bir də 2m bir də burada mənfi 2m var. Amma bir dəqiqə. Mənfi kimi sərbəst addı? Yox ha. Hə, ha, hə, fərqi yoxdur. Qalan e, deməli tək cüt funksiya olması üçün Qüvvətləri cüt olma qalmalıdır, bir də sərbəst tək qala bilər. Amma qüvvətin həkiman sıfıra getməlidir. M də bərabər bu da müsbət -3 olur. 19 doğru cavab oldu. Deməli A bəndi. 20-ci suala baxaq. Aşağıdakı təkliflərdən hansı doğru deyil? Eyni ölçüdə olan iki ixtiyari ixtiyari iki fiqurun sahələri bərabərdir. Bəli, ölçülərə bərabərliyi olduğuna görə. İxtiyari ki bərabər tərəfli üçbucaq oxşardı. Bəli. İxtiyari ki kvadrat oxşardı. Ümumiyyətlə düzgünlərsə bəli, oxşardılar. İxtiyari ki çevr oxşardı. Bəli, ixtiyari ki romb oxşardı, yox. İxtiyari ki romb oxşara bilməz, çünki bunların bucaqları fərqli, fərqlidir. 20 doğru cavabı oldu. E bəndidir. Bu qədər. Diqqətinizə görə sağ olun.